Məsləhət istəyirdim. Sizin adınızı mənə verirlər. Ala inək sortundan almaq istəyirəm. Bəli, ala inəklərdə, Avropa sortundan. Heç kəs buradan qoparda bilməz. Hə, gələm. Bak, bu kalır bizdə. Mən ondan alıb birini gətirəcəyəm. Almayacaqsan. İndi baxarsan. Mən alıb gətirəcəyəm. Seromu istədin, istəmədin. Alıb gətirəcəyəm ondan. Mən baxmayacağım, almam. Yok, yok, xeyr olmaz. Ha, dedilər, olmaz, olmaz. Bir dənə pişir də qıraqdan gəlcək olmaz. Nə var? Mən onu televizorda görmüşəm, bir sənə boydadır. Dəvə boyda. Şən, gözəl. Hələ bir yaxşı at da inşallah ona qoyacağım, gətirəm. Tamam, aleyküm. Aleyküm. Oturmam ola. İstəmirəm, boşlamıram oynaya. Hələ deyir, bir alım, mələ adını da Madonna qoyur. Nöyürəm, mən onu. Elə nəyəsə adı olmalıdır. Mən bunu sizin üçün istəyirəm, alın gətirin inşallah, bu təzə ilə. Alacaq, almayacaq, alacaq, almayacaq, alacaq, almayacaq, alacaq, almayacaq.